Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihit tahirin. Selamun aleykum ve rahmetullah. Bizim bugünkü dersimiz akide ilminde sıfat-ı haberiyye adıyla ünvanlanmış Allah'ın bazı sıfatları barasında olacaktır. Lakin keçen bəhsin davamı olarak, keçen dərslərdə biz Allah mütəalın sifati sübutiyyəsi barəsində danışdıq. Allahın alim olması, qadir olması, həy olması, murid, mudrik, qədim, əzəli və bu kimi sifətlər və işarə olunur Allahın sifati sübutiyyəsindən biri mütəkəllimdir, mütəkəllimdir, yəni danışandır və doğru danışandır və bu barədə bəhslər olundu. Və zimnində işarə olunur ki, Allah sifətlərindən də biri baxmayar ki, sifat-ı sübutiyyə kimi gəlməmişdir. Amma bu da Allahın sifətlərindəndir. Quran da buna şəhadət verir. Bizim hədislərimizdə də gəlib ki, Allah mütəal həkimdir. Mən qısa surətdə Allahın bu həkim sifəti haqqında qısa məlumat verim. Dərsimizin davamı inşallah sifat-ı xəbəriyyə barəsində olacaq inşallah. Allah mütəal həkimdir. Həkim iki mənada gəlmişdir. Həkim və hikmətli şey və hikmətli iş dedikdə nə nəzərdə tutulur? Allah mütəal həkimdir. Allah mütəal həkimdir. Həkimin bir mənası budur ki, əlbəttə bizim dildə ola bilsin həkim deyəndə doktor nəzərə gəlsin və yaxud da fars dilində həkim adətən hal-hazırda məxsusən də elmi hövzələrdə həkim deyəndə bir filosof nəzərdə tutur. Bu deyil. Bunların heç biri məqsəd deyil. Allahın, necə deyərlər, sübuti sifətlərindən biri Allahın həkim olmasıdır. Allah həkimdir. Bu sözü biz istəyirik ki, əziz dinləyənlərə çatdıraq. Baxın, Allah mütəal həkimdir. Həkim o varlığa deyilir ki, o hər hansı bir işi vücuda gətirəndə, işi görəndə, o işi o qədər möhkəm, o qədər dəqiq, o qədər nəzm intizamlan yaradır ki, o işdə zərrə qədər də nöqsan və eyib olmasın. Allah bu mənada həkimdir. Niyə? Bu dünyanı yaradıb, bu aləmi yaradıb. Necə deyərlər, 18 min aləmi, heyvanlar aləmi, cinlər aləmi, insanlar aləmi, təbiət aləmi. Ətrafımızda olan bütün əşyaların, bütün mucizatların hamısının yaradanı Allah mütəaldır. Və bu yaratdığı şeylərin heç birində zərrə qədər nöqsan, eyib yoxdur. Və bunu əsasən Allah mütəal həkimdir və işləri də həkimanədir. Yəni, Allah mütəalın işləri həkimanədir. Məqsəd budur ki, Allahın yaratdığı məxluqatda, gördüyü işlərdə zərrə qədər də nöqsan eyib ola bilməz. Əlbəttə, bəzən biz bəzi mucudatlarla qarşılaşırıq, onların, necə deyərlər, özünə məxsus eyibləri var, nöqsanları var. Bu, bizim baxışımızda mümkündür nöqsan hesab olunsun və məxsusən Allahın ədalət bəhsində, ədalətli olmağı bəhsində və şər bəhsində bu haqda məlumatlar veriləcək və bu haqda geniş danışılacaq. Amma ibtidayədə Allah mütəal hər bir işi ki görür, hər bir şey ki yaradır, onda zərrə qədərdən nöqsan və eyib ola bilməz. Bunu əsasən Allah mütəal həkimdir, yəni gördüyü işlər, yaratdığı məxluqatlar nöqsansız və eyibsizdir. Bu həkimin bir mənası. Lakin həkimin ikinci mənası da var. Həkim o varlığa deyilir ki, o bir işi edəndə onun gördüyü işlər, necə deyərlər, ancaq və ancaq yaxşı işlər olsun. Necə deyərlər, bəyənilən işlər olsun. Bəyənilməyən iş ondan baş verə bilməz. Nəinki edə bilməz, ha? Baxın, əgər bir insan, hər hansı bir insan, heç bu Allaha da aid deyil, Allaha da məxsus deyil, hər hansı bir insan, əgər bir iş görəndə, onun gördüyü işlər bütün insanlar tərəfindən, bütün ağıllı insanlar tərəfindən bəyənilərsə və bu bəyənilməyən iş görməzsə,
Bu belə bir insana bu mənada deyə bilər ki, filan kəs həkim bir insandır, hikmətli bir insandır. Nə üçün? Ancaq gözəl işlər görür, ancaq yaxşı işlər görür, ancaq layiqli və bəyənilən işlər görür. Amma əgər bir nəfər bəyənilən işlər görür, bəyənilməyən də işlər görürsə, belə bir insan həkim insan ola bilməz. Bu mənada Allah mütəal da həkimdir. Nəyə görə? Çünki Allah mütəal ancaq və ancaq gözəl işləri görür. Quranda çoxlu ayələr var. Allah mütəal bu məxluqatı yaratdı və əhsənə xəlqə və bütün məxluqatın hamısını gözəl yaratdı. Yəni, Allahın yaratdığı məxluqatların hamısı və Allahın gördüyü işlərin hamısı gözəldir. Necə ki, İnnə Allaha cəmilun və yuhibbul cəmal. Allah gözəldir və gözəlliyi də sevir. Və bu gözəl bir varlıqdan, kamil olan bir varlıqdan nalayiq işlər baş verə bilməz. Bəs Allah mütəalə, baxmayaq ki, sifat-ı sübutiyyəsindən biri olaraq həkim sifəti gəlməmişdir. Amma Allah mütəalın adlarından biri həkimdir. Həkim hər iki mənada. Bir mənası budur ki, Allah mütəalın yaratdığı məxluqatda eyib və nöqsan yoxdur. Bu mənada Allah tala həkimdir. Çünki yaratdığı məxluqatda heç nöqsan, necə deyərlər, eyib yoxdur. Və həmçin Allah mütəalə həkimdir, yəni etdiyi işlər də gözəldir. Necə deyərlər, layiqlidir, bəyəniləndir. Allah mütəalın etdiyi işlərin hamısı bəyəniləndir. Allah mütəalə heç vaxt bəyənilməyən iş görməz. Allah mütəalə bu mənada da həkimdir. Bura qədər sifat-ı süfutiyyə barəsində baxmayar ki, Lillahil əsmaul husna fəd'uhu biha. Allahın gözəl adları vardır. Allahı o gözəl adlarla çağırın. Lakin sifat-ı sübutiyyə, necə deyərlər dedikdə, yalnız Allahın alim, qadir, həy, murid, mudrik, mütəkəllim, səmi, bəsir, sadiq və bu kimi sifətlər haqqında danışılır. Baxın, Allahın digər, necə deyərlər, isimləri də var, adları da var, gözəl adları var. Allah xaliqdir. Allah raziqdir, Allah rəufdur, Allah rəhimdir, Allah həkimdir. Bunlar hamısının Allah mütəalın gözəl sifətləridir. Lakin bunlara ehtiyac yoxdur ki, əqidə elmində, necə deyərlər, geniş surətdə bəhs olunsun. Bu rəqədər sifat-i sübutiyyə bəhsi tamamdır. Amma sifat-i xəbəri. Sifat-i xəbəri biz keçən dərslərdə bəhs edəndə dedik ki, Allah mütəalın sifətləri bir təqsim bəndidə bölünür iki qismə. Sifat-i subuti, sifat-i səlbi. Sifat-i subutinin özü iki qismə bölündü. Sifat-i subuti, zati, sifat-i subuti, feili. Bir dəstədə, yəni başqa bir bölümdə Allahın sifətləri bölünür iki qismə. Allahın zati sifətləri, ki, bəhs olundu, alimdir, qadirdir, həyidir və bunun kimi sifətlər. Və bunun müqabilində olan sifətlər sifat-i xəbəri deyirlər buna. Sifat-ı xəbərdən məqsədi nədir? Mən qısa surətdə nəzərə çatdırım. Sifat-ı xəbəri o sifətlərə deyilir ki, Quran ayələrinin zahirində və necə deyərlər hədislərimizdə o sifətlər Allaha nisbət verilmişdir. Nümunə olaraq Allah mütəal Quranda deyir yədullah, Allahın əli. Vəchullah, Allahın vəchi. Vəc ərəb dilində üz deməkdir. Sima. Və yaxud da eynullah. Allahın, necə deyərlər, gözü. Bu sifətlər ki, Allah-ı Mütəal Quranda və yaxud da bəzi hədislərdə Allaha nisbət verilib, bunların mənası nədir? Bunlardan məqsəd nədir? O, həqiqətən də nəuzubillah Allah-ı Teala'nın gözü var, insanın gözü olduğu kimi. Ya bunlardan məqsəd nədir? Bəs diqqət yetirək, bir təqsim bəndidə, bir bölümdə Allahın sifətləri iki dəstəyə bölünür. Allahın zatı sifətləri, ki, keçən dərslərdə onunla danışdıq. Bir sıra sifətlər də vardır ki, zatı sifət deyil, lakin Quran, necə deyərlər, bu sifətləri Allaha nisbət verib. Və yaxud da hədislərdə bəzi sifətlər nisbət verir Allah mütəala. Buna deyirlər sifat-ı xəbəri, yəni xəbərdə gəlmişdir. Quran ayəsində gəlib və hədislərdə gəlib. Lakin bu Quranda gələn bu sifətlər, və həmçə hədislərdə gələn bu sifətlər iki dəstəyə bölünür. Bəzən Allah təala Quranda da buyurur ki, Allah mütəal həkimdir, Allah təala rəufdur. Bunlar sifat-ı xəbəridir. Yəni, Quranda gəldiyi üçün, hədislərdə gəldiyi üçün. Yəni, bunların Allaha nisbət vermənin heç müşkülü yoxdur. Lakin bir sıra sifətlər vardır Quranda gəlib, hədislərdə də gəlib. Lakin onları həqiqi mənada Allaha nisbət versək, Allahın cism olmağı zihnə gəlir.
Necə adətən əl deyəndə nə nəzərdə tutulur? Yadullah, Allahın əli. Allahın əli. Yəni bu mənadadır. Yəni biz əl deyəndə zehnimizə hansı məna gəlir? Yəni bizim zehinə gələn məna yəddən məqsəd ki, əldir. Bu həqiqi mənada bunu Allaha nisbət vermək olar və yaxud da olmaz. Bu sifat-ı xəbəriyyədə hətta İslam alimləri arasında ixtilaf var. Bəziləri bu şəxsləri ki, yəni o məzhəb sahibləri ki, Allahı cisim bilirlər və Allahı öz məxluqatlarına oxşadırlar, onların əqidəsinə əsasən deyirlər, bəli, Allah Quranda necə deyib, yədullah, Allahın əli, bəli, Allahın əli var, öz də Allahın əli ilə insanların əli kimidir. Bu nəzəriyyə qəbul edənlər var. Şəhristani özünün Əl-Miləl və Nihəl kitabında belə buyurur, buyurur ki, müşəbbihə Allaha, insanlara, məxluqata təşbih edənlər və həmçinin Allahı cisim bilənlər. Bunların nəzəri budur ki, bunlar əcazu əla rəbbihim əl-mülaməsə vəl-musafəhə. Bunlar o hətta Allahı təşbih edib insanlara ki, buyururlar ki, hətta insanlar eləyə bilərlər öz rəbləri ilə, necə deyərlər, görüşsünlər, müsahibə görüşməyə deyilər. Mülaməsə, yəni ləms eləmək, Allahı ləms eləsinlər. Və ənəl müsliminəl müxlisin və bunların əqidəsi budur. Bunlar deyirlər ki, xalis müsəlmanlar yuaniqunəhu subhanəhu fid dünya vəl axirə. Xalis müsəlmanlar həm bu dünyada, həm də axirətdə Allah mütəalanı görüşəcəklər, qucaqlaşacaqlar, boyun boyunu olacaqlar. Baxın, bunlar Allah mütəalanı nə qədər? Necə deyərlər, cisim səviyyəsinə gətirib çıxardırlar, məxluq səviyyətinə gətirib çıxardırlar ki, deyirlər ki, bəli, insan, mümin insan Allahla görüşəcək, qol boyun olacaq, necə deyərlər, salamlaşacaq. Bunları nə qədər? Bir insan, onlar ona görə Allah da ki, Quranda yədullah deyib, Allahın əli, Allahın gözü, Allahın necə deyərlər, vəçhi, üzü, bunu həqiqi mənada götürürlər. Yəni, insanda necə üz deyəndə nə başa düşülürsə, göz deyəndə nə başa düşürsə, həmin mənanı Allaha nisbət verirlər. Heç necə deyirlər, buna görə də narahat deyirlər. Buyururlar ki, xalis müsəlmanlar axirətdə də, elə bu dünyada da hətta, əgər necə deyirlər, irfani məqamda elə bir həddə gəlib çatarlar ki, müxlis olarlar, bunlar eləyə bilərlər öz rəblərin, nə eləsinlər, görsünlər, görüşsünlər, hətta ondan qol boyun olsunlar. Bu, bunların əqidəsi. Lakin təbii ki, bu nəzəriyyə müsəlmanlar arasında, əksər müsəlmanlar arasından qəbul olunan bir, necə deyərlər, nəzəriyyə deyil. Elə bu baxımdan bəziləri deyirlər ki, hətta bunu da işarə edəcəm, əşairələrin şeyxi olan, şeyxi əşəri və bu şeyxi əşəriyə tabi olanlar, bunlar deyirlər ki, Allah mütəal Quranda dediyi üçün biz də qəbul edirik. Lakin o keyfiyyəti ki, insanlarda var, məxluqatda var, həmin keyfiyyəti biz Allaha nisbət vermirik. Əşəri özünün Əl-İbanə kitabında belə buyurur. Buyurur ki, İnnə lillahi subhanəhu vəchən, Allahın üzü vardır, amma bila keyfin. Yəni, o keyfiyyət ki, məxsus keyfiyyət ki, insanlarda vardır, o keyfiyyət deyil, amma üzü vardır. Yəni, insanların üzü olduğu kimi, Allahın da üzü vardır. Lakin o üzün xüsusi bir keyfiyyəti yoxdur. Kəma qalı, necə ki, Allah mütəal Quranda buyurur, Və yəbqa vəcu rəbbika zul cəlali vəl ikram. Və davamında buyurur ki, və ənnə ləhu yədin, Allahın iki dənə əli var. Lakin bila keyfiyyət, lakin o xüsusi keyfiyyət onda yoxdur. Yəni, bunlar da isbat edirlər. Bunlar da, yəni, əşəri və əşəriyə tabi olan insanlar, alimlər, onların da sözü Allah Quranda buyurub ki, yədullah, Allahın əli var. Bəli, Allahın əli var. Allahın üzü var, Allahın gözü var. Və bu kimi, necə deyərlər, sifətlər, sifatı xəbəri. Bu nəzəriyyə Əbu Hənifədən də nəql olunub, Şafiidən də nəql olunub, İbn-i Kəsirdən də nəql olunub, lakin bu nəzəriyyədə qəbul olunmaz bir nəzəriyyədir. Bura qədər bizim vaxtımız tamam olduğundan hamınızı Allaha tapışıram. İnşallah bu bəhsin davamını gələn dərsimizdə davam etdirəcəyik. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.